Milankoviç dövrlərini ilk dəfə təqdim etdiyimiz videoda presesiyadan və yerin əyilməsindən və bu əyriliyin dəyişməsindən bəhs etmişdik. Bu rəyi Vefanın YouTube kanalında gördüm və o deyir ki, əgər düzbaşı düşdümsə, presesiya uzun müddət ərzində fəsillərin vaxtını, əyrilik isə uzun müddət ərzində fəsillərin davamlılığını dəyişir. Və bu yaxşı bir rəy idi. İlk cümlə tamamilə doğru deyil və buna görə bu videonu çəkirəm. O deyir ki, presesiya müəyyən müddət sonra fəsillərin vaxtını dəyişir. Bir növ doğrudur, amma mən vəfa kimi düşünmürəm. İkinci hissə təxminən doğrudur. Əyrilik fəsilləri davamlılığını müəyyən müddətdə dəyişir. Günəşə doğru həddindən çox əyildikdə və ona doğru daha az əyildikdə böyük bir fərq olacaq. Ya da günəşə doğru və ya ondan kənara doğru əyildikdə yay və qış arasındakı fərq bayaqkı fərqdən daha böyük olacaq. İkinci cümlə doğrudur. Baxmayaraq ki, siz həmişə iqlim kimi mürəkkəb mövzularda diqqətli olmalısınız, çünki həqiqətən də qlobal amillər, digər faktorlar burada rol oynayır. Bir növ simulyasiya və bu tip şeylər etmək istəyə bilərsiniz. İkinci tərəf təxmini doğrudur, amma mən birinci hissəyə diqqət çəkmək istəyirəm. Çünki məncə bu hissə presisiyanın nə olduğu barədə daha yaxşı təsəvvür verəcək. Vefanın son cümləsi doğru deyil. O deyir ki, bir neçə mil ərzində əgər hələ də eyni təqvimli işlətsək, qış və yay fərqli aylarda olacaq və daha mülayim və ya daha sərt olacaqlar. Və görürük ki, ikinci cümlə doğru deyil. Çünki təqvimimiz bizim günəşdən daha uzağa və ya ona doğru əyildiyimiz vaxta əsaslanır. Məyyən mənada presesiyana nəzərə alıb təqvimdə günəşə tərəf və ya əksinə meyl etməmizlə dəyişdiyini periheli və ya afeli olduğunu deyə bilərsiniz. İndi bu haqqda düşünəcəyik. Burada günəş çəkək və günəşin ətrafında yer kürəsi çəkək. Bunu biraz dairəvi çəkəcəm. Dairəvi deyəndə nəzərdə tutduğum çevrə deyil. Burdakı elips çevrədən daha eksentrikdir. Çevrənin eksentrikliyi yoxdur. Daha eksentrik elips belə olacaq. Eksentrikliyi düzgün çevrədən nə qədər uzaq olmamız kimi düşünə bilərsiniz. Yerin günəş ətrafındakı orbiti çox yaxındır, amma eksentrikliyi var. Bir az elipsifərdir və indi bunu biraz daha böyük çəkəcəm. Deyək ki, bu nöqtə yerin günəşə ən yaxın olduğu nöqtə, perihelidir. Deyək ki, bu da ən uzaq olandır. Əli də böyük fərq deyil, 3% fərq edir. Amma biz həmçinin bu fərqi də öyrənəcəyik. Amma heç vaxt birdən baş vermir və bizə görməyə imkan yaradır. Yerin orbiti təxminən belədir. Yerin orbitini belə çəkirəm. Təxminən belə bir şey kimi görünür. Təbii ki, çalışıram, oxşadım. Deyək ki, bu yerin orbitidir. Bu ən yaxın olduğumuz nöqtə perihelidir. Bu da ən uzaq nöqtə. Bu da afelidir. 1-ci videomuzda perihelini müzakirə etmişdik. Yanvarda baş verməsi və bunun zamanla dəyişməsini indi görəcəyik. Yanvarda periheli, iyulda isə afeli. İndi günəşə daha çox əylədiyimizdən bu periheli olmayacaq. Bu perihelidən bir neçə həftə əvvəl baş verir. Çox meyllətməmiz bizim qış gün dönümümüzdür. Və bu şimal yarımkürəsində bizim günəşə tərəf çox əyildiyimiz vaxtı deyə bilərik. Əyrimizi belə çəksək, əgər şimal qütbündən kənarda olsa, belə bir şey olardı. Və bu ildən, sizin vaxt zonanızdan və hər şeydən asılıdır. Bu adətən 21 ya 22 dekabr olur. Hal-hazırda 22 dekabr üçün hesab edəcəm. Şimal yarımkürəsinin günəşə daha çox meyl etməsi isə 20 ya 21 iyunda. 6 ay sonra baş verir. Hər ay fərqli seyid günü var və bəzən fevral 28 və ya 29 gün olur. Amma şimal yarımkürəsindən yarım il uzağa getsəsə, günəşə tərəf yay gündönümü olacaq. Yəni günəşə tərəf çox meyl etməmiz. Yeni yay gündönümündən bir neçə həftə əvvəl baş verir, çünki günəşdən çox uzağıq. İndi burada 22 dekabruyu böyütmək istəyirəm. İndi böyüdüm. Deyək ki, bu yerdir. Burdakı çevrəni böyüdürəm. İndi göstərdiyimi dairələşdirirəm. Fokuslandığım budur. İndi fırlanma oxunu çəkim. Şaqqılı bıçaq ilə müqayisədə götürdüyümüz bıçağı əylmə bıçağı adlandıra bilərik. Və mənim fikrimcə bu bizim orbitə perpendikulyarlarla müqayisədə 23.4 dərəcədir. Əgər orbit oxu tamamilə yuxarı və ya aşağı olsaydı, belə bir şey olacaqdı. Bu bucaq əyilir və burada o 23.4 dərəcədir. Tamamilə yuxarı və ya aşağı dedikdə, mən günəşin ətrafındakı yerin orbitinin müstəvisinə nəzərən deyirəm. Burdakı əyilmədir. Və vəfanın bəssitdiyi kimi, bu çox uzun bir müddət ərzində, həmçinin 22 və 24.5 dərəcə arasında dəyişir. Əgər düz xatırlayıramsa, bu 41 min ildir. Ona görə də o müəyyən dərəcədə sərtliyə təsir edəcək. Meylətimi bu intervalda dəyişir və indi azalır. Və bir neçə il sonra minimuma çatacaq. Demək, sonda minimum olacaq və yenə geri dönüb maksimuma çatacaq. Və 10 minillərlə ilərzində bu ikisi arasında dəyişəcək. İndi isə böyütdüyün vəziyyətdədir. Baş etdiyimiz kimi presesiyaya baxa bilərsiniz ki, sanki burada bu ox həqiqətən var idi. O bir dairəni izləyir və 26 min ildən çox bir müddət ərzində bu dairənin izini çəkir. İndi daha aydın deyim. Burada fərz edirəm ki, yer fırlanır və orbitin istiqaməti belədir. Bunu biraz daha əyib və fərz edirəm ki, bu yerin fırlanma istiqamətidir. Burada belə bir istiqamətdədir və biz presesiya haqqında öyrəndik ki, xüsusən x oxu istiqamətindədir. Preseysiya haqqında danışacağımız çox növü var. Kimsə preseysiya deyirsə, addətən x oxunu istinadən deyir. Bu oxun ucu 26 min il ərzində çevrə çəkəcək və hətta qütbləri də təsəvvür edə bilərsiniz. Əgər orbitimizdəki hər hansı eyni nöqtəyə baxsanız, çevrənin cızıldığı istiqamət burada bucur olacaq. Əgər 1800 il gözləsək, mən əminəm ki, bunu düz tapacam. Çünki təqvimimizdə nə baş verdiyini görmək vacibdir. Əgər 1800 il gözləsək, bu ox Əgər eyni 23.4 əyilmə dərəcə olsa, istiqamət ola bilər ki, belə yox, bunun əksi olsun. Yaxud bu istiqamətdə olacaq. Bunu dəqiq çəkmirəm təbii ki, oxun aşağısı bura gələcək. Əgər daha 1800 il sonra haqqında düşünsəniz, əyrilik dəyişməyəcək və ya çox az dəyişəcək. Amma presesiyan etdiyi bu oxun istiqamətində çevrə çəkməsi x oxunun dönməsini dəyişəcək. Əgər 1800 il gözləsəsəz, şimal yarımkürəsi günəşdən maksimum uzaqlaşacaq. İndi o günəşə nisbətən kosmosdakı bu nöqtədə günəşdən maksimum uzaqda olmayacaq. Çünki indi onun fırlanma oxu belə bir şeyə bənzəyir. Demək ki 1800 il gözləsək o maksimum uzaq olacaq və ya şimal yarımkürəsi günəşdən maksimum uzaq olacaq. Təxminən 1 ay əvvəl. Günəşdən təxminən 1 ay əvvəl olacaq. Bu günəşdən maksimum uzaqlaşanda baş verəcək. Amma indi o maksimum uzaqlıqdadır deyə bilmərik. Amma presesiya olduqdan sonra əyrilik istiqaməti və fırlanma oxunun istiqaməti dəyişəndə indi orbitin başqa nöqtəsindəyik. Günəşdən maksimum uzaq olacağıq. Təxminən 1800 il sonra olacaq. İndi buna istinadən düşünürəm ki, bəlkə də Vefanın dediyi orbitin daha əvvəl olmasıdır. Bəs onda noyabr ayı olmayacaqdı? Cavab xeyirdir. Yenə də 22 dekabr olacaq. İldən əslı olaraq yenə də 21 və ya 22 dekabr olacaq. Yenə də eyni gün Çünki təqvimimiz günəşə doğru və ya günəşdən ən uzağa doğru olmamıza əsaslanır. Tərifə görə nə zaman ən uzaq olsak, onda qış gün dövrümüz olacaq. Hər il mənim indi çəkdiyim kimi hadisə baş verir və periheli nöqtəsi də zamanla dəyişir. Periheliyinin də presessiyası var, amma indi onu izah etməyəcəm. Demək, əgər siz 1800 il sürətlə irəliləsəniz, baş verəcək hər şey təqvimdə dekabrın 22-si olduğunu düşündüyümüz hadisə daha əvvəl olacaq. Amma biz yenə də bunu 22 dekabrda yaşayacağıq. Bəleliklə periheli dekabrın 22-sindən daha da uzaqlaşacaq. 1 ay daha uzaqda olacaq. Buna görə də 1800 il sonrakı periheli yanvarda deyil fevralda olacaq. Burada əsas məqam odur ki, təqvimimiz günəşə nisbətən dəqiq nöqtəyə əsaslanmır. Təqvimimiz günəşə doğru və ya günəşdən uzaqlaşan maksimum meylə əsaslanır və bu kosmosda mütləq nöqtədə baş verdi yer baxımından bir qədər dəyişir. Təxminən ildə 20 dəqiqə dəyişir. Hər il periheli 20 dəqiqə sonra baş verir. Əgər Perihel'dən kosmosdakı dəqiq nöqtəni təqvimiz kimi istifadə etmək istəsək, bizim ilimiz əslində təqribən 20-25 dəqiqə uzun olarardı. Amma əyilmədən bu barədə düşünmək əslində biraz daha az məna kəsdir. Çünki fəsillərin sırası budur və günəşin səmadə olduğu yerdən ən çox müşahidə olunan budur.